Evdən, işdən, yoldan və internetin olduğu istənilən yerdən nəzir ödəmək mümkün olacaq. Və təbii ki, hesab kartınızda və əlavə dəyər hesabınızda vəsait varsa, dini qurumlar vətəndaşların ianə etmək istədikləri pul vəsaitlərini artıq həm də plastik kart və elektron ödəmə sistemləri vasitəsilə qəbul edəcəklər. Bu, dini etiqad azadlığı haqqında qanunun 18-ci maddəsinə təklif olunan dəyişiklik layihəsində öz əksini tapıb. Milli Məclisin yaz sessiyasında müzakirəyə çıxarılacağı gözlənilir layihə və burada məqsəd yəqin ki, nəzir pullarının qutudan hesaba qədər ki, yolda itkiyə getməməsinə nail olmaqdır.